Salam hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Mən Seymur Rəfiyev sizləri Cənn müəllimlər mərkəzi kursundan salamlayıram. Bugünkü dərsimiz olacaq sıra məsələləri. Sıra məsələlərində ə, həm müəllimlərin şəqbəli, yəni ibtidai sinif müəllimlərinin riyaziyyatdan düşə biləcək suallar tipinləndi, həm də sertifikasiya imtahanında düşə biləcək tiplərdəndir. Bir də ə, məntiqdən hazırlaşan müəllimlərimiz bu izahdan istifadə edə bilər. Sıra məsələlərində sizlərə bir neçə qayda deyəcəm və çətini olmayacaq. Birinci ə, sıra məsələlərində hansı qaydalara baxırıq? Ümumi sayı nəzərdə saxlayaq. Say bərabərdir əvvəl, yəni sıranın əvvəli üzərinə gəlsin, sıranın sonu, axırı çıxılsın 1. Bir. bir nəfərdən söhbət gedərsə. Yəni sizə çalışma verirsə, bir nəfərdən bəhs edirsə, bu düsturu yaddızda saxlayırsınız. Əvvəl üzərinə cansın, axır çıxılsın 1. Ağər ki, sırada iki nəfərdən söhbət gedirsə, 2 şərt ortaya çıxır. Ən çox və ən az. Ən çox deyirsə, əvvəl üzərinə cansın, axır üzərinə cansın orta. Yəni gördüyünüz şərtdə deyir ki, iki nəfərdən söhbət gedirsə, bütün sıradə verilən ədədlərinizi topluyuruq. Əvvəl, axır, plus orta. Amma ən az deyirsəm əvvəl üzərinə gəlsin axır, çıxılsın orta, bir də həmin şəxslərin sayı çıxılır, 2 nəfər çıxılır. İndi bunlar daha ətraflı misallar üzərində izah verəcəm. Birinci məsələdə deyir ki, Səməa Sıranın əvvəlindən 15-ci, sıranın sonundan 10-dur. Sırada neçə adam var? Səmə e, bir nəfərdən söhbət gedir. Təkcə burada Səmədən söhbət getdiyinə görə e, yazıran sıranın əvvəli 10 15 15 sıranın sonund sonundan 10-dur. Sıranın 10-u gəlirik 10. çıxırıq 1 nəfəri. 15-ün üzərinə 10 qalıb çıxır bir nəfər. Yəni səmmanı çıxırıq ordan. Olur 25. 25-dən də 1 çıxanda 24. Cavabımız oldu neçə? 24. Sonra deyir ki, ikinci məsələdə Mələk sıranın sonundan 20-ci, Ülker sıranın sonundan 15-ci-dir. Onların ortasında 5 nəfər dayanıb. Sırada ən az neçə nəfər var? Ən az deyirsə Biz burada sıranın əvvəliylə axırını topluyuruq. Yəni əvvəli sıranın əvvəli olacaq. 20 sıranın əvvəlin sıranın sonundan 20, sıranın sonundan sıranın əvvəlindən 20-dsə üzərinə gəlirik 15-i. Burada ortada neçə nəfər var? 5 nəfər var çıxırıq 5-i, bir də çıxırıq nəyə? 2-ni. Çünki mələs ilə kimdən söhbət gedirdi? Ülçərdən. Bu da qalacaq nəçə? Cavabımız olacaq 28. Növbəti 3-cü sualdır. 3-cü sualda deyir ki, Rafs sıranın əvvəlindən 21-ci, Fidan sıranın sonundan 14-cüdür. Onların ortasında 4 nəfər dayanır. Sıradə ən az neçə nəfər var? Ən az deyildisə biz burada ən azın düsturunu tətbiq edirik. Yəni əvvəl üzərinə gəlsin axır, çıxılsın orta, çıxılsın 2. İndi çıx axurdan. 21 üzərinə gəlsin 14. Şərti tətbiq edir. Yəni əvvəldən sonu topluyuram çıxıram ortada neçə nəfər dayanıb 4 nəfər bir də 2 nəfər dayanıb bərabərdir neçə eləyəcək deməli cavabımız olacaq 29 amma bizdən deseydi bu misalın şərtində deseydi ki sırada ən azı neçə nəfər var ən azı neçən ən az deyir ən çox deyirsə O zaman biz nə edəcəyik də? Elə bu misalın üzərində izah verəcəm. Raf sıranın əvvəlindən 21-ci, Fidan sıranın sonundan 14-dır. Onların ortasında 4 nəfər dayanıb. Sırada ən çox neçə nəfər var? Ən çox deyirsə, onda biz bu sıradakı nə var, hamısını toplayırıq. 21, üzərinə gəlsin. 14, üzərinə gəlsin 4. Bu da olacaq neçə? deməli 21 üstə 14 35 35 üstə də 4 30 9 cavabımız olacaq də 39. Əgər ki ən çox soruşsa idi. 3-cü e, misalda izah verək. Deyir ki, bədən tərbiyə dərsinə uşaqlar bir sıraya düzüldülər. Orxan sıranın başında, Ruslan sıranın sıranın tən ortasında durmuşdu. Orxan ilə Ruslan arasındakı uşaq 9 uşaq olduğuna görə sırada cəmi neçə uşağı var? Burda izahı necə olacaq? Yəni ən sadə qayda deyəcəm sizə. Orxan üzərinə gəlsin 9 nəfər, Ruslan üzərinə gəlsin 9 nəfər, biri də üzərinə gəlsin sondakı 1 nəfər. Amma e, yəni bunu e, xüsusi bir düsturu rahat həll etmək üçün 9 nəfər demirsə 9 nəfər. Yazıram 9. Vuraq 2-yə. Biri də üzərinə gələsin. Ruslan, Orxan. Birdə +1. Yəni 3. Qovad eləyir 21.